Valide Hanım, hoş geldiniz. Akşamınız hayır olsun. Ben Bəli, bu yardım tablosunu siz tez-tez görəsiniz. Rejissorlarımıza təşəkkür edirəm ki, belə möhtəşəm bir xəbərdarlıq bir tablosu hazırlayıblar. Efirdə gələcəkdir. Öz səsiylə, musiqisiylə bir yerdə ki, bax bunu, əziz vətənlərim, bizim kanalımıza yardım lazımdır. Qurban bəyin tez bir zamanda efirə dönməsi üçün mütləq və mütləq bu yardımlar belə həm sürətlənməlidir, həm sıxılmalıdır ki, bu o qədər tez bir zamanda əmələ başa gəlməlidir ki, bu yardımlar Qurban bəy özünün o maddi texniki bazasını yenidən quraşdıra bilsin ki, efirə dönsün və Azərfridumun, əsl Azərfridumun o orijinal formada sizə təqdim olunmasını təmin edə bilsin. Ona görə də o maddi yardımlarınızı xahiş edirəm, bir an belə əsirgəməyin. Validən, axşamınız xeyir olsun bir daha. Ramazan ayının içərisində müqəddəs günləri yaşayırıq. Bir daha sizin Ramazan ayınız mübarək olsun. Buyurun, söz sizdə. Bəli, axşamınız xeyir, İlham qardaş. Bizi dinləyən bütün dünya Azərbaycanı buradan salamlayıram. Kimliyindən, milliyyətindən, vəzifəsindən asılı olmayaraq haqqın yanında olan hər bir kəsi buradan salamlayıram. Axşamınız xeyir olsun deyirəm. İlham qardaş, mən sizin düzdür, siz siyasət ilə danışırsınız, ancaq hövsələm basa bilmədim, yenə efirə girməyə məcbur oldum ki, onsuz da mən bu yaxın vaxtlarda bir 2-3 gün içində Qasım Məmmədovun yanına gedəsiyəm, əvvəl dediyim bir vaxtı deyəcəyim sözlərin cavabını istəyəsiyəm. Onlar mənə o komissiya üzvləri yığışıb inandırmağa çalışdılar ki, bu prezident İlham Əliyevin əmridir, narahat olma, 20 günə bir aya səhət söz veririk, haqq yerini tapacaq. Çalışdılar ki, ancaq məni istintaqa inandırmaq üçün. Mən onlara qarşıma bu 5-4 ildə, heç o 1-6 ay demirəm, olanları qoydum, dedim bunlara əsasən sizə inanmıram. Siz məni necə inandıra bilərsiniz? Əməllərinizdən nəticə itibarilə inandıra bilərsiniz. Nəticəni də gözləyək. Ancaq bu günləri mən görürəm ki, nə tər ki o 4 ili biz aldana-aldana 10 gün, 15 gün deyə-deyə gəlmişik, bu gün həmin proses baş verir. Və yaxud da gələk, burada Mir Mahmud ağanı salamlayıram, yenə sağ olsun, var olsun, çox böyük hürmət bəslədiyim bir insandır. Amma onun sualına mən də cavab vermək istəyirəm. Elə əlaqəsiz o suala cavab verməkdir ki, əgər sən mənim övladımı və yaxud da ki, gözümün qabağında heç mən onu siz o cür işgəncə eləməyinizə dözməzdim. Nəyin ki, bugün həbs eləmək? Mən olsam, istəyir İlham qardaş olsun, özümüz ağırda çörək yemişik, çox böyük hürmətim var, kimliyindən asılı olmayaraq. Kimliyindən asılı olmayaraq o cəzasını almalıdır. O qətliamı törədən, o faciəni törədən insan deyil. Deməli, o insanla əgər bilirsə, məsəl üçün, siz biləsi olsanız ki, İlham qardaş, Bəyək Mir Mahmud bəylə dediniz, mən deyirəm, mən biləsi olsam ki, siz İlham Aslan oğlu olaraq belə bir cinayət törətmişsiniz, mən qətiyyən sizə salam vermərəm, nə siz olan efirə çıxmaram və hələ orasını deyim ki, geri gəndə laf üzbə suratda bir çox cəmiyyətində içində bax belə bu kanal vasitəsilə də olanları deyərəm ki o salam veriləsi insan deyil, ona salam verməyə o filan cinayəti törədikdir. Biz gizlədə gizlədə İlham bəy, biz gizlədə buradan əl qardaş salamlayıram. Əleyküm salam validə əna. Bəli. Gizlədə gizlədə, bilirsinizmi, ayıqda deyə-deyə, qorxa-qorxa gəlib bugünə çıxmışıq. Biz özüm, sizin bir sözümüz var, xalqdır günahkar. Bu həqiqətdir, biz də günahkarıq. İlham qardaş, hamımız günahkarıq. Vaxtında biz hər birimiz bugünkü olan mübarizəyə qalxası olsaydıq. İstəyir bu zərər çəkənlər olsun, istəyir valideynlər olsun. Özüm içi qarışığı deyirəm. Şəxsən o sözlərdə mən də demişəm ki, uşaq yetişdiyində, ay bala, nəyə nə lazım, sən bir dənə dünyanı düzəltməyəsənə. Bir dənə sən dünyanı düzəltməyəsənə. Bax, o sözlər gəlib, bugünkü vəziyyətə çatmışıq. Bugünkü günə gəlib çatmışıq. Qatillər ortalıqda gəzir. Hansı bir tərəfinə çevrəsi olası olsa, bu istintaqın və yaxud da bu 5 illik istəyir bu 1 ildə, heç o 1 ayda demirəm, bu Azərfridumda açıq aydın bütün xalqın qarşısında istintaq gedir, məhkəmə gedir. Bununla da olmadı, bunlarla razılaşmadılar, özləri istintaq açdılar. Qasım Məmmədovun hər şey üstə onun üstündədir və hər kəsi dindiribdir. Yəsinə də belə başa düşürəm ki, o deyirdi biz yazı pozu vapar, bacıq çatır. Qərar kimi gözlənir. Bu qatillərə kimə bir bir tutacaq? Vaxt vardı, İlham qardaş, mənə verilən o elçinin qərarı ləğv olunmasın, efirə qoyduğum üçün
Kamran Əliyev vəzifəsindən istifadə eləyərək mənə çağırdı, xəbərdarlıq elədi. Amma bir dənə qatil tuta bilmir bu adam. Nə xəbərdarlığı? Ki burada olan güya ki bu istintaq sirridir, mən bu istintaq sirrim, mənim şəxsimə verilmiş bir qərar ləğv olunub. Şey, mən güya istintaq sirri da burada maddə edilmişmiş ki, qol çəkdirilmişmiş ki, burada olan söhbəti qırağa çıxartmayacaq. Əlbəttə mən orada olan söhbətin heç birini qırağa çıxartmadım. Amma mənim şəxsimə verilən, mənim oğlum haqqında verilən bütün hər yerdə gəzilən qərarı efirdə qoyduğum üçün mənə xəbərdarlıq olunub. Çağırıldı buradan Bakıya, əməliyyat olmuş adam məni çağırdı bu yaşda. Balası vəhşicəsi öldürmüş, Kamran Əliyevin balası ölsün. Çağırıb mənə xəbərdarlıq elədi. Amma bir dənə qatilə gücü çatmır. Baş prokurordan yuxarı prokurorluq var mı? Hansı gedək prokurorları şikayət eləyək? Niyə vəzifəsiz cazı icra eləmir bəs onda o? Halbuki mən orada demişdim evdə. Absurd deyən bu qədər minlərlə insana qanına susamışlarına, qan yerinə, su yerinə axmış. Özdə hansı qan? Gülələnmə yox, qılıçlanma yox, bıçaqla baş kəsmə yox, qırıq-qırıq öldürmə. Mənəviyyət alçaltma. Hələ bir dənəsini baş prokurorluq gücü çatır içəri qoyum. Mən özümü asıl öldürərəm o Kamran Əliyevin özünə. Dedim, istəyir, dedim yenə deyirəm. Üçcə gümana onu versinlər, o ixtiyarı. Görsün nə qəşə yerinə yetirə bilirəm. Görsünlər nə yaxşı hər şey öz qaydasına düşür. Görünən dağa bələdçiyə ehtiyac deyil. Mənim qardaşım olsun, balam olsun, kimliyinə nasıl olmayaraq? Kimliyinə nasıl olmayaraq? Heç kəsə bu deyəcəyim birdən şey olur, deyirəm ki, 100 dəfə deyirəm ki, birinci dəfə tərtər qətliyamını üzə çıxardan, açan, yazan Ərəstun Oruçlu olubdu. İnanın, dünya bir tərəfədir məndən ötürü, Ərəstun Oruçlu bir tərəfədir. Gündə belə demişəm, Allah dəyməsin. Qurban bəyən həmişə demişəm, bu sözləri deyirəm, birdən mənə deyərlər ki, o falan, nefirdə falan söz deyirdin, amma deyirəm. 100 dənə Ərəstun Oruçlu olası olsaydı, 1000 dənə valda olası olsaydı və yaxud da bu 5000 dənə belə zərər çəkən olası olsaydı, bax, Azərfridum olaraq, qurban məbəti olaraq, hüquqşünas hüququ versə, nədir icra eləmək lazımdır, xalqa nədir çatdırmaq lazımdır, haradan başlar, onu çatdırmasaydı, bu xalq bunu, heç kəs bunu bu qədər, heç zərər çəkənlər özü də bu qədər duymayacaqdı, nə hadisə baş verib, nə veribdi. Mən bunu həmişə heç kəsin haqqına girmək niyyətim yoxdur. Amma, bayaq dedim sizə, Ərəstun Oruçlu olası olsa, bəlkə canından artıq qiymətli insanlardır bunlar hər kəsi. Allahıma and olsun, bu qətliyamı pərdələmək niyyətinə düşərsə olsa, istəyir Qurban Məmmədli olaraq, ilir bu qədər zulüm çəkməyinə baxmayaraq, İlham Aslan olmağına baxmayaraq, bayaq da ki, Ərəstun Oruçlu olmağına baxmayaraq, mən o qərarı verməkdən bir adım geri çəkilmərəm. Bu qətliyama burada güzəş yoxdur. Burada İlham qardaş, heç kəsi, çörək də kəsmisən, balan olsa belə, burada bu faciədə kimlərin törətdir, kimliyinə nasıl olmayaraq, güzəş yoxdur. Hər nətər olsa haqq yerini tapmalıdır. Mən yaxın vaxtı yerdir, yaxın vaxtlarda gedəsəyəm, həmin Qasım Məmmədovun belə deyirik şey deyir ki, mənim suallarıma cavab verməni məcbur edəcəm. Onsuz da danışırıq, biz ayın 16-sı 4 ay tamam olur bu istintaqın, həmin vaxtı gözləyirik, canımızı dişimizə tuf gözləyirik Allah and olsun. Günü saya saya gözləyirik. Ondan sonra biz yenə də istəyir 7-ci dekabrda yox, o nə mənə şeydik. Biz də ölümümüzə çıxacaq bu yola. Sən hər şey öldürən məlum, öldürən məlum, ölən məlum. Az qallar deyərlər ki, sənin oğlun yox imiş. Mənim, İlham qardaş, bir də hər kəs qulağını açsın desin. Bizim nənələrimiz deyərdi ki, nökər haqqımdır mənim balam. Mənim elçinim 30 ilin nökər haqqımdır. Gecəmə gündüzə qatı saxladığım balalarımdır. Bilsinlər, hər kəs agah olsun. Demişəm, yenə də deyirəm. Heç bir şeyinə kimi vaxt uzadırsınız, vaxt qazandırıb sizə əmr verir ki, nə tər eləyə bilirsiniz, susturun, birini puluna sal, birini buna, qarışdırın bir-birinə, ailəmi qarışdırın, hər kəsi qarışdırası olsanız da, hər kəsi satan alası olsanız da, biz valideynləri yanımızda olan dördüdür. Bir rəvanə çıxıb, rəvanə səni salamlayıram, Fərq balamı salamlayıram burada. Siz bizi nəyinə, nəyinə dayandırasınız? Biz sizin hər bir çirkab üzünüzü görmüşük. Bizi heç nəyinə dayandıra bilər. Öləsi olsaq, biz şəhid deyə uzalası olsaq, o şəhid yer sizin xıtdəyinizdə yapışıb bunu yenə sizə artıracaq. Yerdə qalan Azərbaycanın qeyrətli olanlar qızları bizim qanımızı da sizdən soğuracaq. Ona görə çıxış yolumuz yoxdur. Çıxış yolumuz yoxdur. Kiminin aslı olmayaraq, hansı bacanağındır, hansı bir qudandır, nə kəraçıdır, nə mən. Bu cinayəti törədən hər biri birinci tutmuş axırına kimi cəzasını alacaq. Və indi bu günləri o ürəklə yanaşan, bəlkə də Qasım Məmmədovun özü də peşmandı bu gün o işə getməyinə. O ürəklə yanaşıb, o cür gecəni günüzə qatır istində qaparıb, amma yenə nəticə yoxdur ortalıqda. Kamran Əliyev məni çağırıb xəbərdarlıq eləyirdi. Hani sənin nəticələrin, hə? Bir prokuror olaraq. Hani?
Qasım, məs yüzümü yuyuram, hamısı ki o iştirak eləmir Tərtər qatliamında. Bə niyə? Niyə qərar vermirsən? Bu qərarı vermək sənin borcundur. Niyə vermirsən qərarı? Bana gücün çata bilər. Elə mi? İndi sonra da gücün çatmayacaq sənin. Cavab verəsən. Gecə və ya tezi. Sağ ol İlham qardaş. Oldu. Aydındır. Aydındır Valdana. Əslində bu lazım olan vaxta, lazım olan yerdə sözünüzü belə deməlisiniz. Bu bütün zərər çəkənlərə aiddir. Hamı haqqını, hüququnu bu formada deməli, tələb eləməlidir. Geriyə yol yoxdur. Bu qətliam sona qədər obyektiv araşdırılıb və həqiqətən də obyektiv nəticə əldə olunmalıdır. Biz ümid eləsək də, eləməsək də, biz desək də ki, burada bu qədər deyək ki, Xanlar Vəliyev hərə vəzifədədir. İndi birazdan çətinlik çəkirlər. O, dünən bilirsiniz ki, o şəhidimiz İlkinin anası Səriyə xanım da qoşulmuşdu efirə. Dünən efirimizdə Əli bəylə, Abid bəyin danışdıqları da bugün çox saylı mən mesajlar almışam ki, həqiqətən də bizim bu vəziyyətimizə uyğun olaraq insan içindən gələni söyləyəndə onun təsir gücü də artıq olur və hamı da başa düşür ki, söhbət bugün nədən gedir. Bu Tərtər qətliamı heç kimi güzəşt olunmayacaq. Bəli, valdə ana dediyi kimi, bundan geriyə bir addım belə, bir santimetr belə geriyə çəkilmə olmayacaqdır. Bunu hamı bilsin. Məni yenə sabah yenə həbs eləyə bilərlər, valdə ananı Allah qorusun öldürə bilərlər, Rəvanə xanıma qarşı nəsə eləyə bilərlər, onu eləyərlər, bunu eləyərlər. Amma nəticə bilsinlər ki, birincisi Allah nəzarət eləyir hər bir şeyə. Allahın izni ilə baş verir. Nəticə mütləq və mütləq bu Tərtər qətliamının bu qurbanlarının xeyrinə mütləq və mütləq olacaqdır. Bunu hər bir kəs o cümlədən də bu işi aparanlar qulaqlarına sırq eləsinlər. Mən qonaqlardan üzr istəyib Rəvanə xanıma söz verəcəm. Ondan sonra Əli bəy Ukraynada baş verənlərlə bağlı məlumat verər, Tərtər qətliamına da münasibət bildirər və sonra Fərid qardaşımız danışar. Rəvanə xanım, buyurun.